Baxın, bu evi aldınız, ən azı bir 2-3 min irəlisiz. Kombisi var, reşotkalar var, hamam aksesuarları var. Mətbəx mebeli indi xırda da olsa var, qaz plitəsi var. Bir dənə xaladelnik götürüləcək. Bura evimizin giriş hissəsidir. Girişdən solda belə bir zal qonaq otağımızdır. Bura mətbəxdir gördüyünüz kimi. Xırda şeylər də olsa, qaz plitəsi falan da olsa qalır. Bura isə evimizin yataq otağıdır. Evimiz Masazırda yerləşir, marşrutdan 50-60 metr məsafədədir. Burada hamam sanuzeldə hamam aksesuarları, hər bir şey mövcuddur. Qiymət 55 min manatdır. Sənəd kupçadır. Real alıcılara endirim olunacaq. İnşallah gələrsiniz, ev yiyəsi ilə də görüşdürərik. Məktəbə yaxın, kafelərə yaxın, nə bilim, marşruta yaxın bir ərazidədir. Dəyərli izləyicilərimiz, evimizin çöl görünüşünü də göstərəcəm. Gördüyünüz kimi küçəsi də belə genişdir. Maşını qapının ağzında da saxlaya bilərsiniz. Həyətinə də daxil edə bilərsiniz. Su, qaz, işıq hər biri daimidir. Kanalizasiya mərkəzidir. Gəlin inşallah ev yiyəsi ilə görüşdürəyin. Real alıcılara endirim olunacaq. Sağ olun, salamat qalın.